Salam hörmətli izləyicilərimiz, hər vaxtınız xeyir. Bugün sizə bax belə bir kupçalı, bir otaqlı mənzil çəkib təqdim edirəm. Ümumi sahəsi 40 kvadratdır. Bir otaqlı mənzildir. Hazır ipotekada. Bax belə bir mənzil. Mənzilimizdə bu divan qalır. Bir də ki, bax bu şkaf qalır. Burada nə varsa hamısı götürüləcək. Kondisioneri var, kondisioneri də qalır. Burada mənzilin giriş qapısıdır. Buradakı hamamın ayağı yolsu. Qaz, su, işıq daimidir. Yerləşim yeri Xırdalan şəhərinin tam mərkəzində. Körpü bina MTK-da. Yəni ən güvənli şirkətdir. Düz Heydər Parkının yanında. Bax, belə bir mətbəx mebeldir. Mətbəx mebel qalır, elektronika götürülür. Bir iki, bax bu ikinci divanla stol qalır. Bir də qeyd edirəm, mənzil kombi sistemi ilə qızdırılır. Binada qaz, su, işıq daimi, 24 saat mühafizə, lift 24 saat işlək. Tam şəhərin mərkəzində. Bax, mən sizə göstərim. Burada məktəbdir. Bax, bu icra hakimiyyətinə gedən yol, Təzə Bazar. Bax, bu da ki, Xırdalan prospekti, Heydər Əliyev prospektidir. Şərtləri 33 min manat ilk ödənişdir. 20 il 6 aydakı ayda 333 manat. Hazır ipotekada. Nə axtarırsan ipotekaya, ya gəlsən pul verəcəklər, ya verməyəcəklər. Bu hazır ipotekada olan idi. Kim alsa Allah xeyir versin. Binadakı mən sizə göstərim. 15-in 15-idir. Lift birbaşa mərtəbə qalxır. Damı, bax, bütün dam, evin üstü hamısı betondur. Mansard deyil. Mansarda lift qalxmır. Kim alsa Allah xeyir versin.